Salam əziz dostlar, mənəm Sənan Həsənoğlu. Sizlərə bir canlı əfsanələri göstərəcəyəm və olduqca özünüzlə belə məhdəl qalacaqsınız. İnsan canını verib, qanını verib, amma görün nələr danışır. Gəlin sizə qəhrəmanlarla danış edeyim. Hə, sizi bir tanıyaq. Adınızı deyin. Məhəmməd. Vüsal. Əziz dostlar, Məhəmməd və Vüsal deməli biri Talış kəndində, digər isə deməli Kəlbəcər istiqamətində vətən müharibəsi zamanı yaralanıblar. Hə, Məhəmməd harda yaralandı? Talışda. Necə yaralandı? Üzümə keçəndə minə düşmüş. Ayağını itirmişsən, nə istəyir keçirsən? Heç də, vətən sağ olsun. Yaşasın Azərbaycan. Sən? Mən də döyüşdə iştirak eləmişəm, ayağımı itirmişəm. Vətənim sağ olsun, o şeydir. Əsas odur vətənim. Əziz dostlar, nə deyirlər hər ikisi? Biz ayaq itirmişik və yaxud daha çox videodan çəkməmişdən qabaq daha mükəmməl danışırlar. Nə deyirlər? Deyirlər, ayaq itirmişik, amma biz deməli, zəhlər aman vermir bunu sizlər üçün deyim. Amma ayaq boş şeydir. Biz bunları kitabda oxumuşduq, biz bunları əsərlərdə oxumuşduq. O dostlarımız da orada yaralarımız oldu, şəhidlərimiz oldu. Allah hər birinə rəhmət eləsin. Amma qanları yerdə qalmadı. Qalma, sevinirik. Yani sevincimizin hər bir hududu yoxdur ki, bu dəqiqə biz torpaqlarımızı almışıq və sevinirik. Ayaq demək boş şeydir. Əsas torpağımızı, vətənimizi almışıq. İşğal olan torpaqlarımız üçün bizim. Sözün qurtardığı yerdir. İlqar, sən nə deyirsən? Heç nə, bizim qəhrəmanlarımızdır. Canlı əfsanələrimizdir. Bunlar haqqında hələ bundan sonra illərlə danışardı. Yəni nümunə göstərədi göz uşaqlarımıza, övladlarımıza. Belə oğlanlardır. Bu isə İlqar Atayev idi, bizim həmkarımız, jurnalist. Deməli, vətən müharibəsi bizə ümumiyyətlə çox şey verdi, amma biz gələcəkdə canlı qəhrəmanlarımız görəcəyik və onları bu xalq, bu millət heç vaxt yadından çıxartmamalıdır. Hələlik deyirəm.